Turan İbrahimov'un stilist, həyat yoldaşı Nərmin sosial mediyadakı paylaşımı ilə diqqət çəkib. Big Az xəbər verir ki, Nərmin Instagram hesabında həyat yoldaşı Turan ilə olan fotosunu paylaşıb. O, fotoya bu sözləri qeyd edib. Hər zaman mənim yanımda, arxa dayağım olan Turanım, nə yaxşı mənim həyat yoldaşımsan, Allah səni mənə çox görməsin. Onun paylaşımı izləyicilərin marağına səbəb olub.